ilk sorum ondan ibarətdir ki, dövlət investisiya holdinginin yaradılması müxtəlif mühazirələrə səbəb oldu. Bəzi müşahidəçilər buna skeptik yanaşır və hesab edirlər ki, bu ümumiyyətlə inhisarçılığa son qoymayacaq, yəni inhisarçılığa. Əksinə daha da gücləndirəcək. Çünki bütün nəzarət bir əldə cəmləşəcək. Yəni ekspertlər belə hesab edir. Ümumiyyətlə siz necə düşünürsünüz? Bir mənalı cavab vermək çətindir. Ona görə ki, Azərbaycanda dövlət şirkətlərinin fəaliyyətinin təkmilləşdirilməsi, şəffaflığın artırılmasına çoxdan ehtiyac var. Hətta bu məsələ 2004-2006-cı illər korrupsiyayla mübarizə proqramı da öz əksini tapmışdı. Lakin sorular uzun müddət böyük neft pulları gəldi, buna ehtiyac yaranmadı. 2015-ci il böhranından sonra bu yenidən gündəmə gəldi və uzun müddət bunun mexanizmləri axtarılırdı. Doğrudan da bəziləri hesab edilərək ayrı-ayrılıqda bizim dövlət şirkətlərini bu vəziyyətdən çıxartmaq mümkün deyil, bunları hansısa model lazımdır və dövlət investisiya holdingi yaradılması qərarına gəldi. Bu da yenə haradasa müəyyən qədər Malayziyanın təcrübəsindən, bir iki sıra bəlkə ölkələrin təcrübəsindən istifadə olunub yaradılıbdır. İnvestisiya holdinginin yaradılmasında elə məqsəd dövlət şirkətlərinin vahid prinsiplər əsasında idarə olunması və fəaliyyətinin səmərinin artırılmasıdır. Lakin maraqlı bir məqam var. Ümumiyyətlə, dövlət investisiya holdinginin strukturu bizdə maraqlıdır. Ona görə bir müşahidə şurası var, tamamilə dövlət məmurlarından ibarət. İkinci bir idarə heyəti var və idarə heyətinin sədri var. İdarə heyətinin sədri prezident tərəfindən təyin olunur. Ancaq idarə heyətinin digər üzvləri şura tərəfindən təsdiq olunur. Ancaq idarə heyəti sədrinin təqdimatı ilə. Maraqlıdır ki, bir də var baş direktor, baş icraçı direktor. Holdingin fəaliyyətini baş icraçı direktor idarə edir. Ancaq idarə heyətinin sədri yalnız idarə heyətinin işini təşkili ilə bağlı. Bax, belə bir qarışıq struktur var və bu struktur necə bu prosesləri nəzarət edəcək, özü hələ sual doğurur. Ancaq digər tərəfdən holdingin tərkibində müəyyən bölmələr olacaq, yəqin ki, dövlət şirkətlərinin fəaliyyətinə nəzarətlə bağlı. Onlar zaman-zaman o fəaliyyət təhlil edəcəklər və onun əsasına hansısa qərarlar verə bilərlər. Nə qədər səmərəli olacağını zaman göstərər. Şəxsən mən o qədər də optimist deyiləm bununla bağlı. Ümumiyyətlə, yəni bəzi ekspertlər Azərbaycan hökumətinin iqtisadi islahatlarını Singapur modelinə aparacağını deyir. Siz hökumətin davranışında ümumiyyətlə oxşar cəhətlər görürsünüz. Bu məsələ uzun illər müzakirə olunan bir məsələdir. Ayrı-ayrı ölkələrin təcrübəsinin gətirilməsi. Önəmli olan o təcrübənin nə dərəcədə öyrənilməsindən ibarət. İkinci də məşhur bir misal var. Deyir, kimisə ayaqqabısını geyinmək olar, ancaq onun yerişini yerimək olmaz. Bunun mahiyyəti ondan ibarətdir. Yerişi yeriş eləyən ayaqqabı deyil. O baxımdan Singapur modelini bizdə görünmür nəyə görə? Orada nə qədər də avtoritar rejim olsa da, orada yuxarıdan aşağı korrupsiyaya qarşı çox sərt mübarizə oldu. Çox həddindən artıq sərt. İkincisi, hökumətin gələcəkdə ölkənin necə olması ilə bağlı çox ciddi bir vizyon var idi və komanda var idi, komandanın bir-birini tanıması var idi. Mən Azərbaycan hökumətində hələ komanda işi görmürəm və bunun nəticəsidir ki, tez-tez hökumət çox sayda, hökumətin daxilində çox sayda komissiyalar yaradır. Eyni adamlar gah bu komissiya daxil olur, o komissiya daxil olur. Adamda belə bir təsəvvür var ki, bu nazirlər, bu hökumət vahid bir qurum deyil, sadəcə hər əsinə bir sahə həvalə olunur. Əlaqələndirmək üçün əlavə komissiyalara ehtiyac var. Yəni, bu baxımdan Singapur modeli və yaxud hər hansı bir ölkənin modeli gəlməzdən əvvəl biz özümüz nə istədiyimizi dəqiqləşdirməliyik və o islahatların dəqiq çərçivələrini müəyyənləşdirməliyik. Azər bəy, siz necə düşünürsünüz? Məsələn, siz toxunduğunuz məsələ, yəni, dünyada bir çox modellər var. Çin modeli, Cənubi Koreya modeli, eyni zamanda Türkiyə, yəni Turgut Özal'ın dövründəki olan yəni, həmin model. Və bu kimi islahatlar, yəni bunların hamısı Azərbaycan üçün uyğun olardı mı sizin kimi? İnanırım ki, müxtəlif modellərdən müxtəlif maraqlı elementlər götürmək olar. Hətta belə deyək, müxtəlif institutlar gətirmək olar ölkədə və bizim ölkəmizdə də son illər bir sıra institutlar yaradılır. Ancaq mənim məsələ ondan ibarətdir ki, bu məsələdə geniş müzakirə olunur. Hansısa institutların idxal olunması hələ onun Azərbaycanda doğru fəaliyyət göstərəcəyi demək deyil. Bizdə bir çox hallarda kvazi institutlar yaradılır. Yəni, institutun adı olur, özü fəaliyyət göstərmir. İllərlə biz ən qədər bu cür institut yarada bilərik. Eyni ilə də həmin investisiya holdingi ilə bağlı. Siz indiyəcən, mətbuat işçisi olaraq, Azərbaycanda dövlət şirkətlərinin durumu niyə bugünə gəlib, soğana cavab tapa bilmirsinizmi? Var mı elə bir təhlil? Dövlət şirkətlərinin problemi yalnız hesabatlarını gizlətməklə mi? Niyə bugünə qalıb?
Hansı problemler var? Birinci o problemleri müəyyən etmək lazımdır, diagnoz qoymaq lazımdır. Sonra onun həllinə keçmək lazımdır. Nə qədər ki, bizdə dövlət şirkətlərində indiki qapalılıq, nepotizm, yəni o qohumbazlıq və s. limitləri var, o şirkətlərin fəaliyyətini yaxşılaşdırmaq mümkün olmayacaq. İkincisi, maraqlar mübarizəsi. Maraqlar konfliktini qarşısını almaq istiqamətində adım atılırmı? Ümumiyyətlə, hökumət özü bu şirkətlərin fəaliyyətinin tam şəffaflığında maraqlıdırmı? O, hər dəfə qiymətlərin qaldırılması söhbəti gələndə bu məsələ ortaya gəlir. Onların xərcləri niyə bu qədər çoxdur? Əməliyyat xərclərindən söhbət gedir. Bunun qarşısını almaq üçün addımlar atılırmı ki, qiymətlər qaldırılır? Yəni, bu sualların cavabı olmayınca, biz dövlət şirkətlərində normal bir idarə etmə görə bilməyəcəyik. Bu yaxınlarda elə nəqliyyat sahəsində 4 şirkət holdingin idarə edilməsinə verildi. Bu, həmin qurumların səmərəli fəaliyyətinin təmin olmasına ümumiyyətlə kömək edəcəkmi? Dövlət bu sahədə kardinal addımlara, yəni bu şirkətlərin tam və yaxud da qismən özəlləşdirilməsinə və yaxud da ki, xarici investisiyaların idarə edilməsinə yəni verilməsi gedəcəkmi? Əslində, dövlət investisiya holdinginin fəaliyyət istiqamətlərində sizin dediyiniz məsələlər var. Yəni, onlar özəlləşdirməyə hazırlanması, xarici investorların cəlb olunması, idarə etməyə verilməsi. Artıq bilirik ki, Azar Lotereya idarə etməyə verilib xarici şirkətin, Türkiyə şirkətinin. Ancaq burada da bir məsələ var. Birincisi, yaradılmış müşahidə şuraların tərkibinə baxın. Hamısı dövlət məmurlardır. Ancaq yenə Nazirlər Kabineti ilə Prezidentin sərəncamı əsasında 2019-cu ildə Nazirlər Kabineti qərar qəbul etmişdi. Korporativ dövlət müəssisələrində korporativ idarə etmə standartları ilə bağlı. Orada göstərilirdi ki, bu müəssisələrdə yaradılacaq müşahidə şuralarının yarısından çoxu müstəqil şəxslər olmalıdır. Yəni, peşəkarlar olmalıdır. Biz yenə görürük, yalnız dövlət məmurlarından ibarətdir. İkinci bir məsələ, özəlləşdirmə məsələsi, 2016-cı ilin sentyabrında Nazirlər Kabineti bir qərar qəbul edib. Orada orta müddətli dövrdə özəlləşdirilməsi gözlənilməyən müəssisələrin siyasi təsdiq olunur və bütün iri dövlət şirkətləri o siyahıda var. Sadəcə olaraq, indi bu holding, yəni holdingin bu müşahidə şurasının bu təhvil veriləndən sonra həmin şirkətlərin daxilində çox saylı qeyri-profil müəssisələr var ki, onların ayrılıb özəlləşdirilməsi mümkündür. Yəni, o baxımdan mən yaxın dövrdə o iri şirkətlərin özəlləşdirilməsini gözləmirəm və gündəlikdə yoxdur. Ancaq hansılarınsa, yəqin ki, uzunmüddətli idarə etməyə verilməsi mümkün ola bilər. Yəni, bu da əslində qalsa o şirkətlər üçün onların dövlətsizləşdirilməsi istiqamətində mühüm bir addımdır. Yəni, təbii ki, ancaq bu prosesə həmin sahələrdə Avropanın tanınmış şirkətləri dəvət olunarsa, artıq o qərb menecmenti gətirilərsə, onda bu effekt verə bilər.